Yeah, buddy. 1, 2, 3, 4 Russian tanks taken out. Ukrayna silahlı qüvvələrinin tərkibində olan Amerikalı könüllülər və Ukrayna hərbiçiləri birlikdə işğalçı Rusiyanın hücuma hazırlaşan 4 tankını basqın əməliyyatı ilə məhv ediblər. Əməliyyatdan sonra lentə alınmış görüntüləri sizə təqdim edirik. Call that a good day. Yeah, buddy. 1, 2, 3, 4 Russian tanks taken out. Call that a good day.